Azərbaycanın yeni xarici siyasətində yeni milli yeni hədəflərdən biri məncə Türk Dövlətləri Təşkilatının gücləndirilməsidir, möhkəmləndirilməsidir və bu istiqamətdə artıq konkret addımlar atılır. Burada Türkiyə ilə Azərbaycan münasibətlərində də çox böyük bir rol olduğunu düşünürəm. Azərbaycan gələcək indiyə kimi necə bunu təmin etdisə, bundan sonraki dövrdə də bu yeni milli hədəflərə çatmaq baxımından Türkiyə ilə əməkdaşlığını təhlükəsizlik baxımından, xarici siyasət baxımından koordinasiya edəcəyini düşünürəm. Onsuz da liderlər arasında yaranmış olan etimad və güvən bu baxımından olduqca vacibdir. Şuşa imzalanan müttəfiqlik haqqında Şuşa bəyannaməsi olduqca vacibdir. 2010-cu ildə qurulan yüksək səviyyəli strateji əməkdaşlıq şurası olduqca vacibdir. Çünki bütün bunlar həm müttəfiqlik haqqında Şuşa bəyannaməsi, həm yüksək səviyyəli strateji əməkdaşlıq şurası haqqında sazişin maddələri bizim xarici siyasətdə, milli təhlükəsizlikdə siyasətimizi koordinasiya etmənin zərurətini yazır. Və mən düşünürəm ki, bundan sonraki dövrdə də Azərbaycan xarici siyasəti, baxın, necə torpaqlarımızın işğalından azad olunmasında bu istiqamətdə Türkiyə ilə çox aktiv bir koordinasiya əməkdaşlıq etdiksə, bundan sonraki dövrdə də bu istiqamətdə davam etdirəcəyik.